Mən hesab edirəm ki, bu günləri bu müzakirədə iştirak edən deputat həmkarlarımın dediklərində Sayın Baxanım, həqiqət var. Çünki biz keçən dəfə də qanun müzakirə edəndə kadr çatınmazlığı, ilkin tibbi yardımın səviyyəsinin xüsusilə regionlarda aşağı olması məsələsi, onkoloji xəstəliklərin icbari tibbi sığortadan kənarda qalması doğrudan da bu günləri bu bizi narahat edən məsələdir. Ancaq tamamilə mən razı deyiləm ki, səhiyyənin Azərbaycanda səviyyəsinin çox aşağı olması, rayonlarda kadrların olmaması yox, çatışmaması məsələsi var. Sayba xanım, mən istərdim qeyd edeyim ki, 4 il bundan qabaq dövlət tərəfindən səhiyyə sisteminə ayrılan vəsait 870 milyon idisa, bu günləri icbari tibbi sığorta ilə bir yerdə 3 milyardı keçibdir. Və get-gedə də bu ədalətsizlik olar ki, deyək ki, icbari tibbi sığorta işləmir. İcbari tibbi sığorta işləyir və əhalinin aparılan sorğulara görə icbari tibbi sığortadan məmunluğu günbəgün artır. Şübhəsiz ki, orada da müəyyən çatışmazlıqlar var. Orada da müəyyən problemlər var. Bunlar hamısı get-gedə həll olunur. Təyinatla bağlı mən istərdim Aqil müəllimə cavab verim ki, Azərbaycanda təyinat sistemi var. Bilirsiniz ki, əvvəllər tibb universitetini bitirəndən sonra təyinat olurdu. İndi isə rezidentura sistemi var. Rezidentura sistemi rezidenturanı qutarandan sonra təyinatlar verilir.